Hoş gördük, hoş geldiniz. Salam, hoş gelmişsiniz. Tamam. Salam, hoş gördük. Salam, Ölçüm, hoş gördük sizi Matı yurdunda. Sağ olun, sağ olun. Mənə deyirlər ki, ne edirsən? Deyirəm, mən ne edəcəm ki? Oturmuşam qapıda, baxıram qapıcıq dağına. Ordubadın qapıcıq dağına. Salam, Ölçüm, hoş gelmişsiniz. Arada da Zəngəzur bizim dedelerimizin yurdu. Bəli, elə sağ taraf dərələzdi. Ay salam verəcək. Salam. İstəyirəm o bir tərəfə Kəlbəcər. Hoş gəlmişsən. Vəziyyət hoş gəlmişsən. Nə var nə yox. Vəziyyət sağ olasın. Var ola. Bax ora dəli var. O da ora. Ora kiçik Qafqazın ikinci zirvəsi İşıqlı dağı. Oraya hündür dağ var. Bu tərəfdə də bizim balkondan görüşür Qapıcıq dağıdır. Ordubadın Qapıcıq dağıdır. Sol tarafta. Geldi amcadır. Geldi amcadır. Geldi bak o diye bak o silsile darı var. Geldi bak o sağda böyle büyük darı varlar. Silsile var. Geldi amcadır.